atıb sözlə xahiş edirik. Buna əmzan edin. Buna baxın. Bak, sən də başa düşək. Baba. Bu da həyətin kanalizasiyası. Qonşun həyəti. Burada biz də öyle sizsiz. Kim, indiki zamanda kimin belə problemi olmalıdır? Bak, kimin? Heç kimin, vallahi heç kimin. Bu heç ara yazılasıdır. Bak görürsün, bak buradan şişir. Axır o qonşu nətini. O da oradan gəlir şikayətini eləyir. Bu yazı hara axıtsın. Necə olur? Ha. Necə indi? Yola tükürük, çamanı danışır. Ha, eyləniz. Ha, ben hara eləyək, bak bu suyumuzu. 5 gündən bir mən hərdən alacaq. İspantı gətirin, bunu çəkdirim. Gəlir qonşulardan düşman düşək. Körpə var, uşaq var, oynuyor. Mundar sudur, sabunlu sudur, dərmanlı sudur. Valla olmaz belə. Ya gəlik dərdimizi kimə söyləyək, kimə deyək? Bax, mən atıb mədəfim. Ha. O sağlar. Allah doğru qalıb belə. Ay, o sağlar. Biabırçılıq. Ha, biabırçılıq durmaq belə. Hə. Hər hesabım bu barədə hər hesab müraciət eləmisiniz. Kablo ödəyirik ya. Valla ödəyirik. Qaz puludur, su puludur, işıq pulu hamısını ödəyirik. Ha, qaran hamısını ödəyirik. Dayıda dolub indi. Mən hardadır 160 manat pensiya alıram. Özüm bir şəkər xəstəsi. Hər ayda 10 manat pul verib maşından kanalizasiya çəkdirir. Hər ay verir. 15 manat verir. Hə, verdim. Mən hardan alım artıq pulu? Mən azadı pulum gətirib bunu çəkdirəm. Hə, qardaş, bax kanalizasiya var, o suyunu axıdırır məni. Ağaşan bu Yevrah Rayan Mirzəkənd Vaziyyət küçəsində olan baba bu bir yabısı yoxdur. Bu küçənin belə bir yabısı yoxdur. Kanalizasiya oraxır, şibirin altında quyu qazılır. Gözünə kanalizasiyadır, axır. Bak turbayla çəkdilər buradan. Belə suyu da kanalizasiya suyuydu, ağaca verdilər bunun da üçün. Bak bunların hamısı Mirzəkən Vaziyyət küçəsindədir. Bak bunda deyə. Görürsüz qardaş, ağacın dibinə axıdırlar. Bak ağaca da ağaca nə var haradsın? Hara töksün? Hamamda gördünüz şimdi bu da hamamın suyudur ki, o da ağacın dibinə axır. Şifrin altında da quyu var. Gördünüz şimdi bu da qazılan quyudur, üstü örtülüb ki, uşaq da düşmür. Hansısa uşaq gəlib deyə baba burdan da xalqın köhnə kürüş evidir. Zülümlə tikilən daxal taxtadan evdir. Onun dibinə axır. Qonşu-qonşu ilə düşmən düşür. Biabırçılıq bu. Dəfələrlə şəhər icraçı komitəsinə müraciət etmişik. Heç bir tədbir görünmürdü. Göndərib vadakanala deyib ki, metada tutulub. Heç bir tədbir görməyib. Xahiş edirik, bu haqda bir tədbir görəsiniz. O uşaqdır, körpə uşaqlardır. Bax, oynayırlar, baba küsədir. Bax, güzərarımız budur. Bax, hər şey bu. İndi bu, sonradan deyirlər ki, sağlamlıq, sağlamlıq. Bununla sağlamlıq olar, qardaş. Olmaz. Nə şəhər icraçı komitəsinə müraciət edirik. Kanalizasiyamız yoxdur. Suyun içində üzürük. Hər ay 20 manat pul verib çəkdirirsiniz. Uşaqlar hamısı gəlib düşür gölməçəyə. Neçə dəfələrlə 10 manat verib çəkdirirsiniz. Bu çox uşaqlar hamısı küçədə. Nə qədər çəkdirək biz bunu? Buna bir əncam çəkin. Dəfələrlə getmişik. Şikayət eləmişik, heç bir tədbir görülmür. Gördünüz şimdi bu uşaqlar bu şəraitdə böyüyürlər. Hər bir ev kanalizasiya çəkdirir. Bax, su doldurmuşdu, kanalizasiya eləmişik bunu. Yəni, biri olmaz, körpə uşaqlar var. Gəlir, oynayır, suda oynayır. Uşaq neçə gələk düşüb hozun, mundar suyun içində. Allah uzaq eləsin, Allah uzaq eləsin. Olmaz, belə olmaz. Xahiş edir, sizdən xahiş edir, çox xahiş edir. Ki, bu bir tədbir görəsiniz. Bax, qardaş, bax budur, bax, bax, günümüz budur. Şöyle bir güzel anda bak sizin. Yok yok. Tamam. Bir kanal akılır buradan. Buradan öpür akıl küçeğe. Biliyorlar. Vay dada var. Hepsi gelir ha. Bir de böyle yapıyor. Bu var. Uvanı kızıydı. Hala mehlen suyu haraktım. Hala mehlen suyu da var. Bana. Sabah haraktım. Hamısı bırakır beni. Ay dada Bak belə yaşayırım. Ayda da pul versiz mi çəkdirmə? Ayda 4 dəfə çəkdirəm. Vay dadan, bu nədir? Bax budur, bax qardaş, bu. Gəlin bax. Bu
Bu da bizim kanalizasyon. Hayatımızın kanalizasyonu. Böyle şey olar mı? Kardeş, buna hansı insan, hansı aile burada sağlamlığa riayet edebilsin? Hansı aile? Burada ilandan tutmuş bütün heşeratlar var.